İmişli rayon mərkəz bazarında güclü yanğın başlayıb. Hadisə bazarın meyvə tərəvəsi hissəsində başlayıb. Kiçik yanğın olmasına baxmayaraq alov anidən güclənib. Daha sonra alov geyim əşyası olan hissələrə yayılıb. Yanğının miqyası genişlənərək ətraf əraziləri də öz cənginə alıb. Yanğının söndürülməsi üçün əraziyə İmişli rayon yanğından mühafizə xidmətinin texnika və canlı qüvvəsi cəlb edilib. Hazırda yanğın söndürmə işləri davam etdirilir.